Bir neçə gün davam edən mülayim hava şəraitindən sonra Bakıda və Abşeron yarımadasında yanvarın 21-i axşamdan 24-ü səhərədək şimal-qərb küləyinin saniyədə 15-20 metr, ara 1, 23-28 metr, 22-si gecə və səhər yarımadanın bəzi yerlərində ara 1, 30 metrədək güclənəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometrologiya Xidmətinin Hidrometroloji Prognozlar Bürosunun direktoru Gülşad Məmmədova bildirib ki, yanvarın 23-dən 24-ü gündüz edək havanın fasilələrlə yağıntılı olacağı, yağışla başlayan prosesin isə bəzi yerlərdə sulu qara keçəcəyi ehtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 5-10 dərəcə aşağı inəcək. Yanvarın 22-si Azərbaycanın şimal və qərb rayonlarından başlayaraq hava şəraitinin dəyişəcəyi, 24-ü axşamadək arabir yağıntılı olacağı, bəzi yerlərdə sulu qar yağacağı gözlənilir. Gülşad Məmmədovanın sözlərinə görə Naxçıvan Muxtar Respublikası, Qarabağ və Şərqi Zəngəzur, Balakən, Şəki, Quba, Qusar, Lənkəran, Astara, Mərkəzi Aran bölgəsində yağıntıların intensivləşəcəyi ehtimalı var. Qərb küləyi saniyədə 15-20 metr, əsasən dağlıq və dağətəy rayonlarda ara bir saniyədə 23-28 metrədək güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə enəcək. Gecə və səhər bəzi dağlıq və dağətəy rayonlarda yollar buz bağlayacaq.